Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 27 aprel 2025 tarixində 9-cu siniflər üçün keçirilmiş olan buraxılış imtahanında düşən riyaziyyat suallarının izahlarını paylaşacağım. Deməli, birinci sualda deyir ki, ölçüləri 3, 5, 8 sm olan düzbucaqlı paralellepipedin tam səthinin sahəsini hesablayın. Düzbucaqlı paralellepipedin tam səthinin sahəsi 2 vurulsun A vur B, üstəgəl B vur C, üstəgəl A vur C düsturu ilə hesablanır. Burada indi ölçülər 3, 5, 8-də də 3 vur 5, üstəgəl 5 vur 8, üstəgəl 3 vur 8 kimi yazırıq bütün ölçüləri. 2 vurulsun, deməli 15, üstəgəl 40, üstəgəl 24. Bu da neçə eləyir? 2 vurulsun, 39, 79. 39 üstəgəl 40, 79. 2-yə də vuranda 158 olur doğru cavab. Baxaq, doğru cavab A variantı. Baxaq növbəti suala. Sabir və Vahid müəyyən sayda qələmi elə böldülər ki, Sabirə 39, Vahidə isə bütün qələmin, bir dəqiqə buna baxım mən, 48% qaldı. Nə qədər qələm var idi? Deməli yazırıq. Sabirə 39 qələm çatıbdır. Vahidə isə bütün qələmin 48% çatıb. Bütün qələmləri X götürək. X-in 48% deməli Vahidə çatıbdır. Vahidə çatan qələmləri bax bu şəkildə yazsaq, bərabərdir. Eyni zamanda bütün qələmlər X olsa, bunun 39-u Sabirə çatsa, təbii ki, X çıx 39-u da Vahidə çatıbdır və bunlar bərabər olmalıdır. Bərabərləşdiririk və tənliyi həll edirik. İxtisar eləyirəm 2-yə, 4 eləyək, 25 burada, 12 burada. Tənasüb kimi vururam. 12x bərabərdir, 25x çıx, 25x çıx, 25 vurulsun 39. X-ları bir tərəfə keçirdəndə 25-dən 12 çıxanda 13x bərabərdir 25 vurulsun 39-a. 13-dən 39 x sayılırım, burada 3 qalır. X bərabərdir 3-ü vuranda 25-ə 75. Deməli, bütün qələmlərin sayı 75-dir. Bizdən nəyə soruşur? Nə qədər qələm var? 75 ədəd qələm var. Doğru cavab D variantı. Növbəti 59, ifadənin qiymətini hesablayın. Modulda mənfi ədəddən müsbət çıxır. Olur 7,5 çıx. 3,3 müsbət elə olduğu kimi çıxır. Böl 2. 7,5-dən 3,3 çıxanda 4,2 böl 2. Bu da bərabərdir 2,1-ə. Doğru cavab C variantı. Növbəti sual. Qrafik əsasən düz xəttin bucaq əmsalını tapın. K bərabər olur tangens alfiyə. İndi gəlin baxaq. Bu nöqtə 2, bir dəqiqə baxın buna dəqiq. 4-dür də, bax bu şəkildədir. 4 buradır, 2 də buradır. Bizdən, bax, bu şəkildə burada bir düzbucaqlı üçbucaq yaranır. Bax, bu şəkildə düzbucaqlı üçbucaq yaranır. Deməli, buradan bura məsafə 2-dir, buradan bura məsafə 4-dür. Və bu bucağın tangensi, bucaq əmsalı, bax, bucaq əmsalı, bunun üzərində göstərək. Bax, bu bucağın tangensi düz xəttin bucaq əmsalıdır. Tangens alfa da, deməli, bucaq əmsalı da tangens alfiyə bərabərdir. Tangens alfa da düzbucaqlı üçbucaqda qarşıdakı katetin bitişik katetə nisbətinə bərabər olur. Yəni 4 bölü 2 doğru cavab olacaq 2. B variantı. Baxaq növbəti suallara. Növbəti sualda tənliklər sistemindən 4y çıx ifadəsinin qiymətini hesablayın deyir. Bax, burada gəlin birinci tənliyin hər tərəfini 2-yə vuraq. Olacaq 2y çıx 2x bərabərdir 20-yə. Aşağıdakı tənliyi isə olduğu kimi saxlayıram və tərəf-tərəfə toplayıram. Tənliklər sistemində toplama üsulundan istifadə edirəm. 2x-dan 2x, mənfi 2x plus 2x toplananda 0 verdi. 2y-ın üstünə y gələndə eləyir 3y bərabərdir. 20-nin üstünə mənfi 23 gələndə mənfi 3. Buradan da y bərabərdir mənfi 1-ə.
Y-i tapdıq. İndi x-i tapaq. X-i tapmaq üçün gətirib hər hansı tənlikdə yerinə yazıram. Birinci tənlikdə qoyacağam yerinə. Y-in yerinə -1 qoyuram. -x bərabərdir. Onun üstünə 1 gəlirəm. 11. X də bərabərdir -11-ə. X-i də tapdıq. İndi bizdən 4y çıx x istəyir də. 4y çıx x. 4 vur y qiyməti -1 çıx x. X də -1 daxil, -11 daxil. O mənfi çıxmanı üstəgələ çevrilir. -4 üstəgəl 11 bərabərdir 7-yə. Doğru cavabımız olur 7. D variantı. Növbəti sual. İfadəsini çox ədli şəklində göstərim. Birinci nə olduğu kimi, birinci kvadratdır. Kvadrata yüksəldək. Baxaq. Kvadrata yüksəldək. Kvadrata yüksəldəndə olur 4x üstü 4. 4x üstü 4. Sonra birinci ilə ikinci asiyanın ikimisi üstə gəl 12x kvadratı y üstə gəl 9y-in kvadratı. Bunu açdıq müxtəsər formasına görə. İndi buranı isə vurub açırıq. Əslində vurub açmayaq. Bu bilsiz nədir? A çıx B, A üstə gəl B hasilidir. Bu da bizə nə verir? A kvadrat çıx B kvadratını verir də. Onda bu hissəni də yerinə yazıram. A-nın kvadratı. A-nın yerində bizdə 2x kvadrat durur. B-nin yerində 3y durur. Çıx B-nin kvadratı. -9y kvadrat plus 9y kvadrat getdi. 4x üstü 4-ün üstünə 4x üstü 4 gələndə 8x üstü 4 üstə gəl 12x kvadratı y olur. Doğru cavab B variantı. Baxaq növbəti suala. İfadəsinin qiymətini hesablayın. Gəlin bununla məxrəcin sürətini 9-a gətirək. 3-ə vururam sürətlə məxrəcin olur 9-da 3. 2,9-da 3-dən 1,9-da 1 çıxanda 1,9-da 2 qalır. Bölünsün 7,3-də 1 üstə gəl 4-də 3 bərabərdir. 1,9-da 2 eləyir 9-da 11. Bura eləyir nə? 3-də 22. Bölməni vurma ilə əvəz edib sürət və məxrəcin yerini dəyişdim. Bunu ixtisa edirəm 2 qalır. Bunu ixtisa edirəm burada 3 qalır. 3-ü 2-yə vuranda bu olur 6-da 1. Bu olur 4-də 3. Ortaq məxrəcimiz də 12-dir. 12-ni 6-ya böləndə 2. 12-ni 4-ə böləndə 3. 3-ü 3-ə vuranda 9. Üstünə 2 gəlirəm 11. Doğru cavab 12-də 11 olur. D variantı. Növbəti sual. Radiusu 19 cm olan çevrənin mərkəzindən 25 cm məsafədəki nöqtədən çevrəyə qədər olan ən kiçik məsafəni bizdən istəyir. Bax bu çevrənin mərkəzi olsun bu. Radiusu 19-dur. Bax buradan bura məsafə 19-dur. Çevrənin mərkəzindən 25 cm məsafədəki nöqtədən, bax çevrənin mərkəzindən 25 cm məsafədəki nöqtə bu olsun. Nöqtədən çevrəyə qədər olan ən kiçik məsafə. Çevrəyə qədər ən kiçik məsafə budur da. Bu da buradan bura 25-dirsə, burada 19-da axı 25-dən 19 çıxıram, 6 cm-də bu hissə qalır. Deməli 6 cm doğru cavab D variantı. Növbəti sual. İfadəsini sadələşdirin deyir. İxtisarlardır da, ixtisarları eləyək. Bax, bunun 5 ixtisar edirəm 3, 5 ixtisar edirəm 5. A-ları ixtisar eləyirəm. Burada A üstü 7 qalır məxrəcdə, bir dənə də 5 qaldı məxrəcdə. X kvadratından x kvadratı gedir, y-dən y kvadratı gedir, bir dənə sürətdə y qalır, bir dənə də sürətdə 2 qalır. Məsələn, belə 2 qalmayıb, yox, burada da 3 qalır. 3-ü də 2-yə vururam, 6. Olur 6y bölünsün 5a üstü 7. Doğru cavab B variantı. Növbəti sual. Tərəf 10 cm olan ABCD kvadratında M və N uyğun olaraq BC və CD tərəflərinin orta nöqtələri olarsa, BC ilə CD tərəflərinin orta nöqtələri olarsa, AMCN dördbucaqlısının sahəsini istəyir. AMCN. Bu dördbucaqlının bizdən sahəsini istəyir. Tərəf 10 cm olan kvadratın orta nöqtələridir. Deməli 5-5 bölür bunları. Bax, hər tərəf 5-5 böldü. Bu da 10-dur. Elə. Gəlin bütöv kvadratın sahəsini tapaq. Buradan silim. Bütöv kvadratın sahəsini tapıram. Kvadratın sahəsi A kvadrat düsturundan hesablanır da. Tərəf də 10 olduğuna görə onun kvadratı 100-dür bütöv kvadratın sahəsi. Sonra buranın sahəsini tapıram. Bu düzbucaqlı üçbucağın. Bir də bu düzbucaqlı üçbucağın sahəsini tapacağım. Eynidir də onsuz da. Tərəflər eyni olduğuna görə sahələr eyni olacaq. Və çıxacam kvadratın sahəsindən.
Bu düzbucaqlı üçbucaqda. Düzbucaqlı üçbucağın sahəsi katetləri hasilinin yarısı ilə hesablanır. Bu da eləyir 25. Onda 2 dənə var axı üçbucaqdan. 25 üstə gəl 25. Bax bu üçbucaqların sahəsi 50-dir. Kvadratın sahəsi 100-dən çıxıram bu üçbucaqların sahəsini 50-ni və ortadakı dördbucaqlının sahəsi qalır. O da 50-yə bərabər olur. Doğru cavab B variantı. Növbəti sual 2 zər eyni zamanda bir dəfə atıldıqda 2 zər eyni zamanda bir dəfə atılıbdır. Üst üzə düşən xalların cəminin altdan kiçik olmaması hadisəsinin ehtimalını tapın. Yəni altdan böyük olsun. Gəlin baxaq. 2 zər atılanda üst üzə düşən xalların cəminin 6-dan böyük olması nə vaxt 6-dan böyük olur? 4 düşərsə, sonra 4 belə də 3 düşərsə, sonra bəlkə bu birisində 4 düşdü, bu birisində 3 düşdü, 4 3, sonra 5 sonra 5 2 2 5 bu şəkildə də sayırıq. Sonra 6 1 1 6 6 2 2 6 başqa 6 3 3 6 düşə bilər. 4 6 bunu yazmışam, yox yazmamışam. 4 6 6 4 düşə bilər. Sonra 5 6 6 5 düşə bilər. 6 6 düşə bilər. Nəyi yazmamışam? 4 5-i yazmamışam elə. Aha 4 5 5 4 düşə bilər. 5 5-i yazmışam. 5 altında yazdım. Bu qədər. Yəni bu xallar, bu zərlər düşərsə, cəmi 6-dan kiçik olmaz. Cəmi 6-dan kiçik olmaz. 6-dan kiçik olmaması hadisəsinin ehtimalı. 6-dan kiçik olmasın. 6-ya bərabər də ola bilər də onda. Görə burada neçədə nədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. Deməli 6-ya bərabər hallarına da gəlin baxaq. 6-ya bərabər də ola bilər də 6-dan kiçik olmaması deyir. Yəni 6 da ola bilər. 6 olması üçün 1 5 5 1 4 2 2 4 3 3 bu qədər də. Elə. Aha 19 20 21 22 23 24. Deməli 36-da 24-dür. Bunu da ixtisar eləsək 6-ya, 6-da 4. Onu da 2 ixtisarləsək 3-də 2. Deməli, ehtimalımız 3-də 2-yə bərabərdir. Doğru cavab B variantı. Baxaq növbəti səhifəyə. Növbəti səhifədə isə deməli deyir ki, əbub 3268 vurulsun əkob 3268 hasilini tapın. Əbub AB-nin, görürsünüz eyni rəqəmlərdir. 3268 3268. Əbub AB-nin əkob AB-yə hasili A vur B-yə bərabərdir. Yəni bizim misala uyğun olaraq 32 vurulsun 68-dir. 32-ni də 68-ə vuranda nə qədər olacaq? 18 sona 6 ilə bitəcək. Doğru cavab budur da. 2176. Sona 6 ilə bitməlidir. 1800-dən də yuxarıdır. Bu doğru cavab E variantı. Növbəti 69. Sinifdəki şagirdlərin sayı 30-dan çox, 40-dan isə azdır. Onları həm 2-2, həm də 300 oturtmaq mümkün olarsa, sinifdə neçə şagird var? Həm 2-2, həm 300 oturtmaq mümkündürsə, deməli 2 və 3-ə əkob tapırıq. Yəni elə də tapırıq ki, biz onu həm 2-2 bölə bilək, həm 300 bölə bilək. 2 ilə 3-ə əkob da 6-dır. İndi 6-nın elə vurğunu tapırıq ki, 30 ilə 40 arasında yerləşsin. 6-nı 6-ya vursaq 36 eləyir. Deməli 36 dənə uşaq olsa sayı 30-dan çox, 40-dan isə azdır. Onları həm 2-2, həm də 300 oturtmaq mümkün olarsa sinifdə neçə şagird var? Aha, deməli 36 olsa biz onu həm 2-2, həm də 300 bölə bilərik. Doğru cavab E variantı. Belə. Mhm. 30-u niyə götürmək olmaz? Çünki 30-dan çoxdur deyir də, yəni 30-u götürə bilmərik yaxında. Sonra növbəti sual. AD 15-dir. A-dan D-yə qədər məsafə 15-dir. AB 7-dir.
BC CD-yə bərabərdir. X götürək və sonra 7 üstəgəl 2x 15-ə bərabərdir. Buradan 2x bərabərdir 15 çıx 7 8-ə. X də olur 4. BC-ni bizdən istəyir. BC 4-dür elə. Doğru cavab C variantı. 72. Bərabər yanlı üçbucaqda yan tərəfə paralel olan orta xəttin uzunluğu, bax bərabər yanlı üçbucaqdan söhbət gedir. Yan tərəfə paralel olan orta xətdən gedir 4-dür. Onda bura 8-dir. Bərabər yanlı olduğu üçün burada 8-dir. Perimetri 22-dir və salam. Buranı da x götürsək, 8 üstəgəl 8 üstəgəl x bərabərdir 22-yə. X bərabərdir 22-dən çıxıram 16-nı, qalır 6. Doğru cavab 6-dır oturacağın uzunluğu. 73. Y-in hansı qiymətində bu nöqtələr arasındakı məsafə 2-yə bərabərdir? İki nöqtə arasındakı məsafə kök altda x1 çıxılsın x2, 6 çıx 4-ün kvadratı üstə gəl 5 çıx y-in kvadratı bərabərdir 2-yə. Altdan 4 çıxanda 2, 2-nin kvadratı 4 plus 5 çıx y-in kvadratı bərabərdir. Kvadrata yüksəldirəm kök atmaq üçün. Bura 4 yazıram. 5 çıx y-in kvadratı bərabər 4 çıx 4 0 eləyir. Bu da y-in hansı qiymətində 0-a bərabər olur? 5-ə. 5 qiymətində. Deməli, y-in 5 qiymətində bu nöqtələr arasındakı məsafə 2-yə bərabər olacaq. Baxaq növbəti suala. 74-də deyir ki, uşaq anadan olanda atası 25 yaşındaydı. İndi onların yaşları cəmi 45 olarsa, uşağın neçə yaşı var? Deməli, uşaq anadan olanda 0 yaşı var idi da, atanın da 25 yaşı var idi. Deyək ki, x il keçdi. Bunun da yaşı x vaydı artdı, bunun da yaşı x vaydı artdı və yaşlarının cəmi oldu 45. 2x bərabərdir. 45-dən 25 çıxıram, toplayıram da. Olur 20, x da olur 10. Deməli 10 ildən sonra bunların yaşlarının cəmi 45-dir də, elə 10 ildən sonra yaşlarının cəmi 45-dir. 10 ildən uşaq anadan olanda atası 25 yaşındaydı. İndi onların yaşlarının cəmi 45-dirsə, uşağın deməli indi 10 yaşı var da. 10 il keçib, indi uşağın 10 yaşı var. Doğru cavab 10-dur. İfadəsinin qiymətini hesablayın. Burada eyni dərəcədəndir. Görürsünüz, ikisi də 4-cü dərəcədə. Bir kökün altında yaza bilərik. Olur 6 üstəgəl 2 kök altda 5 vurulsun, 6 çıxılsın 2 kök altda 5. Bu da A çıx B, A plus B müxtəsər vurma düsturuna əsasən. Deməli, biz bunu yazırıq. A-nın kvadratı çıx B-nin kvadratı kimi. Yəni, olur 4-cü dərəcədən 36 çıxılsın. 2 vur 2, 4. Onu 5-ə vuranda 20. Bu da eləyir 4-cü dərəcədən 16. Bu da 4-cü dərəcədən 16-nı 2 üstü 4 kimi yazmaq olar deyə bundan çıxır 2. Doğru cavab 2-dir. Baxaq növbəti suala. İfadəsinin qiymətini hesablayın. Sürət A kvadrat B kvadratdır. Məxrəc də həmçinin A kvadrat B kvadratdır. Yəni bu A çıx B, A plus B müxtəsər vurma düsturuna görə 48 çıx 32, 48 üstəgəl 32 kimi yazıram. Məxrəc də 21 çıx 19, 21 üstəgəl 19 kimi yazıram. Sürət eləyir 16 vurulsun. 48 üstə 32 gələndə 80. Məxrəc elədi 2 vurulsun. 40 bu da. 40 ilə 80 ixtisar gedir. 2-lər ixtisar gedir. Cavab qalır 16. Belə 16. Baxaq növbəti suala. Kazım öz pulunu 8 dəftər 5 karandaş və ya 6 dəftər 8 karandaş ala bilər. Dəftərin qiyməti karandaşın qiymətindən neçə dəfə çoxdur? Kamilin bilmirəm. Kazımın bilmirəm nə qədər pul var. Dəftərin bir dənəsinin qiyməti olsun x. Karandaşın da bir dənəsinin qiyməti olsun y. Ya öz puluna 8 dənə dəftər plus 5 dənə də karandaş ala bilər. Ya da 6 dənə dəftər plus 8 dənə karandaş ala bilər. Və bunlar bərabər olmalıdır. Təbii ki, pulunu alıbdır da bunları. Hesablayaq. 8x bunu keçirdən bu tərəfə çıx 6x 2x eləyir. 8y çıx 5y 3y eləyir. Deməli, nə soruşur? Dəftərin qiyməti karandaşın qiymətindən neçə dəfə çoxdur? Dəftər buradan nəyə bərabərdir? 3y böl 2-yə. 3y 2-yə böləndə 1,5y. Deməli, bu dəftərin qiymətidir. Y də karandaşın qiymətidir. Deməli, 1,5 dəfə çoxdur. Doğru cavab 1,5. Baxaq növbəti suala. 78. İki fəhlə birlikdə tapşırığı 8 saata yerinə yetirir.
Birinci fəhlə birlikdə ikisi 8 saat yerinə yetirir. Birinci fəhlə təklikdə həmin tapşırığı ikincidən 12 saat tez yerinə yetirir. Bax, birinci fəhlə, bu da ikinci fəhlə. Birinci fəhlə təklikdə həmin tapşırığı ikincidən 12 saat tez. İkinci x-dırsa, bu deməli x çox 12 saata yerinə yetirdim. X-i bir yerdə 8 saat işləyiblər. Deməli, birinci fəhlə x çox 12 saat işi tək yerinə yetirirsə, 1 saatı işin x-12 hissəsini yerinə yetirir. Üstə gəl. İkinci fəhlə bütün işi 2 saata görürsə, 1 saat işin x-də 1 hissəsini görür. Bərabərdir. Deməli, 8 saata bütün işi görürsə, 1 saata 8-də 1 görürlər x-i bir yerdə. Və buradan tənliyi həll edirəm. X orta məxrəc x çox 12. Sonra x çox 12. Burada qalır x üstə gəl x çox 12. Orta məxrəcə gəldim. 8-də 1. Surətdə 2x çox 12 böl məxrəcdə vurub açsaq x kvadratı çox 12x bərabərdir 8-də 1. Tənasib kimi vursaq x kvadratı çox 12x bərabərdir 8-i vurub açıram 16x çox 96. Bir tərəfə keçirdə hamısını 16x-də çıxanda 28x plus 96 bərabərdir 0-a. Diskriminantla həll eləsək D1 ilə həll eləyəcəm. 28-in yarısı 14 kvadratı 196 çıx 96 c'si, bu da eləyir 100. x1 bərabərdir. B-nin yarısı 14. 100-dən də kök çıxır 10. 10 plus 14, 24. x2 nəyə bərabərdir? 14 çıx 10, 4-ə. İndi x nə idi? Fəhlənin yerinə yetirmə müddətidir də elə. 4 saat olmayacaq təbii ki. Çünki ikisi bir yerdə 8 saat yerinə yetirsə, biri necə təklikdə 4 saat yerinə yetirsin ki? 24 olacaq. İndi nəyi soruşur bizdən? Birinci fəhlə təklikdə bu tapşırığın nə qədər vaxtı yerinə yetirir? Birinci fəhlə x çıx 12 yerinə yetirir axı. X-i də 24 tapmışıq. 24 çıx 12 deməli 12 saata yerinə yetirər. Doğru cavab 12. Baxaq növbəti 79-cu tapşırığa. 79-da deyir ki, düzbucağının bucaqlarından birinin tənböləni, bir dənə düzbucağını çəkək, üzərində göstərək. Düzbucağının bucaqlarından birinin tənböləni onun tərəfini yarı bölür. Bax belə. Bax bu tənböləndir. 45-45. Düzbucağının bucaqları 90 dərəcədə axı. Tərəfi yarı böldü. X böldü. Bu da 2x. Yox, 2x deyil. Bilmirəm axı nədir. X-dir. Niyə? Çünki bu düzbucaqlı üçbucaqdır axı. Bu da 45 dərəcə olmalıdır. Deməli, bu düzbucaqlı üçbucaq bərabər yanlıdır. Ona görə burada x-dir. İndi nə deyir? Düzbucağının kiçik tərəfi 4-dür. Bura 4-dürsə, burada 4-dür, burada 4-dür. Nə istəyir? Perimetr. Və salamda perimetr 2 vurulsun. Eni 4-dür, uzunluğu da 8. 8-in üstünə 4, 12. 12-nin 2-yə vuranda 24. Perimetrimiz oldu 24. Yazaq bura 24, bu da 12 idi. Növbəti suala baxaq. Stolun üzərindəki dik duran qələmə ondan 50 sm uzaqlıqda fənər tutularsa, deməli 50 sm uzaqlıqdadır deməli fənər. Qələmin arxasındakı divarda 48 sm uzunluqda kölgəsi əmələ gələr. Gəl baxaq. Bax, buradan bura məsafə. Söhbət məsafədən gedir. 50-dir də elə 50-dir. Sonra buradan bura qələmin kölgəsi olur 48. Sonra nə deyir? Qələmin hündürlüyü 30. Buradan bura məsafəmiz 30-dur. Qələmin kölgəsi, qələm ilə kölgəsi arasındakı məsafə bizdən nə istəyir? Bax, bu məsafəni istəyir bizdən. Gəlin bunu belə çəkək. İndi gəl baxaq. Burada bir x deyək. Bax, burada 2 dənə düzbucaqlı üçbucaq yaranır. Biri budur, biri də bu bütöv. Bunlar deməli oxşardırlar. Ona görə də nisbətlər bərabər olmalıdır. 50 plus x-in 48-ə nisbəti bərabərdir 50-nin 30-a nisbəti. Uyğun yerlərin nisbəti, yəni uyğun tərəflərin nisbətini yazdım. İndi bunu hesablayaq. Sıfırlar ixtisar gedir. 3 ilə 48-i ixtisar edirəm. Burada 16 qalır. 50 plus x bərabərdir. 16-nı 5-ə vururam. 80. X də bərabərdir. 80-dan 50 çıxıram. 30. Deməli, qələmlə onun kölgəsi arasındakı məsafə olur 30 sm. Yazaq bura 30. Baxaq növbəti suala. 81-ci sualda isə deyir ki, 81-ci sualı deyir ki, 22 şagirddən ibarət sinifdə yalnız rus dili fənnindən
məqbul qiymət alanların sayı yalnız ingilis dili fənnindən məqbul qiymətlərə alınan sayından 3 dəfə az. Bax, belə Venn diaqramı çəkək. Bura ingilis dili, bura rus dili. Yalnız rus dili fənnindən məqbul qiymət alanların sayı yalnız ingilis dili fənnindən məqbul qiymətlərin sayından 3 dəfə azdır. 3 nəfər azdır. 3 nəfər azdır. Onda ingilis dili alanlar x nəfər olsa, bu x çıx 3 olacaq. 3 nəfər azdır. Sonra nə deyir? Həm rus, həm ingilis dili fənnindən məqbul qiymət alanların sayı 7 nəfərdir. Kəsişmə 7-dir. Sinifdə də neçə şagird var? 22. Yalnız ingilis dili fənnindən məqbul qiymətli alanların sayını istəyir, yəni x-i tapmaq tələb olunur. Bunların cəmi nəyə bərabərdir? Sinifdəki şagirdlərin sayıdır da 22-yə. 2x plus 7-dən 3 çıxıram 4 bərabərdir 22-yə. 2x bərabərdir 22-dən 4 çıxıram 18. X də bərabərdir 9. Deməli, yalnız ingilis dilindən məqbul qiymət alanların sayı 9 nəfərdir. Belə, imtahanda düşmüş bütün sualların izahlarını paylaşdım. Bu videomuzda bu qədər. Sağ olun.